Hər kəsə salam, Trigin Septem kanalındasınız. Mən Septem, bu ekrandakı Kratos God of War Ragnarok seriyasına kanalda davam edirik. Bəli, oyun seriyasının sponsoru Kral Games. Kral Games PlayStation oyunları ala biləcəyiniz çox güvənli və keyfiyyətli onlayn mağaza. kralgames.az. Disk almağa ehtiyac yoxdur. Yazırsınız, oyununuzu alırsınız, keyf edirsiniz, kayf tutursunuz. Mənlə danışmağa gəlməyim üçün mənlə danışmağa cəhd eləmə deyir. Norunlar və Kadərə aid olan bütün hər şeyi, Taliyə bütün aid olan bütün hər şeyi geridə buraxmışam deyir. Yaxşı, qırıl burdan. Hə, nə olub? Açılmır qapı. Bir dur. Bir şey verəcəm deyir. Sindri. Gəldim. Kəndinin yolları vurmadan əvvəl bunu geri istəyəcəyini düşündüm. O, bizim qalxan. Qəşək. Baxıyorum, sevinçdən götün tavana vurdu, deyir. Amma dəyməz, deyir. Nornları tapmaq üçün lazım olan hər şeyi götürdüyü. Mühafiz qalxanı 4. Kratos'u sevgili işi Lafey'in armağanı qalxan. Adil olanlara... Diyan, eləyəcəyimiz şeylərin hamısının bədəlini ödəyəcəyik. Diyan, geri qayıt görməyə. Bizim sevimli qalxanımız gəldi. Gözləyəm, gücləndirə bilirəm onu. Qalxan əkilənsi, taşdan divar qalxanı. Qalxan dəyişək. Ha, bu can da verir, hə? Səncə bunu ver, hə? Qırıl burdan, yumru qalxan verir mənə. Gözdə görmə, qalxanı gücləndirək. Mənə rəylərdə yazmışlar ki, qalxanın çox qəşən bir özəlliyi var. Hansı ki, testə istifadə eləmirəm. O da ki, bilsiz nədir? Artır bunu. Saldırıları əmib sonra geri qaytarmaq gücü var bu qalxanın. İstifadə eləmirəm. İstifadə eləmək lazımdır testiz. Mən ora bura qaçıram həmişə zərbələrdən. Hə, de görüm nəyin bədəlini ödəcəyik, de görüm. Bununla danışırıq. Sincab, əfəndi Kratos, bağışlayın, deyir. Madam Nihog'un kayboluşundan dolayı endişə içindəyim, deyir. Arkadaşım mıydı, deyir. Arkadaşdan ziyadə ağacın bir başqa qadim maliki, deyəlim. Mən gəlmədən ki, asırlar oldu, öncə belə buradaydı. Onun yavrularından uzaq düşürsən, korkunç, tam bir fəlakət. Bilsiz nədən danışır? Əjdaha öldür deyə biz yekə. Həmən əjdahadan danışır ki, həmən əjdaha çox qədim bir varlıq idi. Hansı ki, mən gəlməmişdən əvvəl sincab, bu arada o sincab da qədimdir. Ağacı qoruyan varlıqlardan biri idi, deyir. Və o kaybolub, deyir. Ona görə çox narahatam. Balalarından ayrı qalıbdır. Balaları da fikir versiz, çoxlu balalar var. Demək ki, balalar acından öləcək indi ona görə. Mən də deyirəm, bu nəyə görə deyir, eləyəcəyimiz hər şeyin bədəlini ödəyəcəyik. Yəni, o varlığı öldürdük deyə onun bədəlini ödəyəcəyik, onu deyir. Ya, içinə bəhməz, yazıq. Yazıq, yazıq. Eyx, Freya, gördün nə pox yedin? Öldürdük onda onu, indi ağacı qoruyanlardan biridir. Sincab narahat olur, balaları olacaq, olmayacaq, öləcək, qalacaq, bilinmir. Ağacı qoruyanlar, nə mi? Getdik. Poxa-poxa qatdıq qaroçı Kratosla yenə. Bu dostu təkcə Kratos deyil də Freya ilə bir yerdə. Midgard, Kadir sözü. Odin'in gözləri. Deyən, Odin... A, yox, birini açmışıq oca. Bura nədir? Elflərin kutsal məkanı. Gəlin bir dənə elflərin diyarına gedək də. Bilsiz niyə? Buradakı qapını Freya aça bilir. Gedək qapını açdıraq Freya'ya. Mənə maraqlıdır, o qapıdan o tərəfdə nə var? Alfheim, orada nə var? Yarım qalan bir kaç iş. Çoraqlarda bir hafqufa bulduq, tapdıq. Acılar içində idi. Yaratığı qurtardıq, amma yasaqlı kumlara saplamış bir dənə də var, deyil. Hafqufa mı? Uşaqlıqdan bəri görməmişəm. Alfheimdəki gizli ev kütübxanəsi də var, deyil. Orada evlərin verdiyi tapşırıq var, onu da eləyəcəyik. Gözlüyüm var, burada görsünüz. Pota yox, gözdə. Bu. Va bura, takip et.
Bunu eləməyə gedirik. Getdik. Aha. Yeni tasklarım da tamam. Bəlkə bazılarına nə deyirsən amma. Özəl əşyalardan, kaynaqlardan nəsə sata bilirsən. Mən dedim bəlkə hər diyarın öz kaynaqları var özəl. Hə, gedirik də boş bekar. Bax bu kimdir? Bunu kim göndərib bizə? Freya sənindir bunlar. Deməli. Deməli kamyonlardan qabağa gedib bu tərəfə gedirik elə. Kutsal şey burdadır elə. Getdik. Xoşuma gəlir bunları sürmək. Mən belə deyim də trailer Mimir, Freyr pek konuk sayılmazdı derken neye kastettin? Onun yaktıklarında zaten bayağı bir zamanda tutsaktı. Gel gel gel. Hafkufa'ya bak. Bak Hafkufa. Neyse deyir ki her yer temizlenir ama neyse o tarafta qumlar qumlar yine uçuşur. Görürsün ne de o deyir başka bir Hafkufa var. Sanki şık elfleri çorakların bu kısmını kapatmış. Niye acaba? Neyse nihayet deyir ki tanrıçamız bunu aça bilər. Aç. Contested territory, according to Bela, and another storm to endure. Mm-hmm. Freyr'in hekayəsini danışır bizdə Mimir. Deyir, Aizrar onları yandırdılar, kəsdilər, töklər, işkəncə verdilər. Amma sağ qaldı və qaçdı. Sonra da müharibə oldu. Hjarta, Hjarta'ya gəldik, getdik. Girdik daha doğrusu. Gedək görək. Çocukcan Freyr'lə bu diyara gəlmişdi, yadımda deyir. O... Aha, deyir o vaxtı bütün bu çöllük qəşəy yaşıl idi, həyat dolu idi. Deyən nə var idi arxada? Gözdə görüm, gözdə görüm. Düş görüm, nəsə fırt elədi. Biz bura yaxınlaşanda nə? Nə fırt elədi? Nəsə fırt elədi biz bura gələndə. Ya mənə elə gəldi, neyse otur getdik. Otur otur otur, davay davay davay. Gözü xəritədə düşdü bura. Neyse deyir bir dana Hafkufa, ya iki dana Hafkufa xilas eləməklə deyir bu çöllüyü biz dirildə bilməyəcək. Daha azından yasaklı kumlar. Aha uzaqda, oy. Aha mağara axtarıq yenə. Kumların şarkısı başladı. Gözü görüm kumların şarkısı. Bunu da təqib elə. Ha, xəritədə yol göründə. Sö, mağaraya giriş tapdıq. Gəlin belə eləyə də. Keçən dəfə həkim qumların içində eşələnməyək. Daha doğrusu bu şeyin içində. Ətraf belə qumluykən. Kəşf eləməyək ətrafı. Gedək birinci xilas eləyək Hafkufanı. Ətrafdakı o toz duman yatsın. Ondan sonra da artıq şey eləyək. Kəşfiyyata davam edək. Məncə daha məntiqli olar. Umarım Freyr çöldə yaptıqlarımızı takdir edər. Yolunda bu diyarın nə hallərə düşdüyünün farkında mı acaba? Aha, eşitli söhbət nədir? Hafkufalar şarkı söylüyor axı bizdə. Deyir ki, bəs Freyr görəsən hiss eləyər bu dünya, yəni bu Alfheim'e nələr olubdur onun gedişəndən sonra. Axı Freyr bu diyarın qurucularındandır, qurucusu da doğrusu. Bu memarlıq qara elf əlindən çıxmamış deyir. Tərk edilmiş qadim bir yerləşim yeri qalibə, işıq quyusundan çox öncə yapılmışdı. Kovamat, uy da hara gedim hə? İki dənə yer var getməyə, buna bax, sol yasaq. Ya burayla gələ birinci. Aha, meyitlər var, var standart paket. Da çıx görün bura. Burada nə var? Heç nə. Oh, sandıq.
Boşuna gəlməliyik də deməli. Sandıq tapdıqsa boşuna gəlməliyik. Bunu da aç. Vso, hara düşdüm mən? Çaşdım yenə. Düşdük bura. Hə, yenə qayıtdıq bura. Gözlə, ora getdi. Bura haradır bəs? Bura nə verir bizə? Maraqlıdır. Neysə, lazım olsa geri dönərik də. Ah, bu nə dala? Bazı kovan maddələrinin sonik titreşimə qarşı hassasdır. Aa, səsə duyarlıdır deyir o maddə, qeyri-adi maddə. Belə eləyək. Belə eləyək. Gözlə, burada nə var yaxşı? Vur görüm bunu. Az vursana mı? Ha, buradan keçə bilmirəm. Yəni, mən aşağı nətər düşüm. Yox, mən qarşı tərəfə istəyirəm gedəm. Aşağı, aşağı, aşağı. Gözlə, Freya'nın yanına gəldik. Ha, bura, sən boşa çıxdım. Nəysə, Freya dedi ki, Mimir nəsə belə dəyişi var sən dünya baxışın. O deyən də bir neçə qışdır gör, neçə ildir deyir ki, başqa bir tanrının tötəşində sallaşıb qalmışam, baxış bucağımı dəyişib deyir dünyaya. Mimiri deməli əvvəllər bir çox xalq sevmirmiş Odinin köməkçisi olduğuna görə. Buradan ara, buranı görürəm. Başqa yer varmı? Yox, ona görə belə buradan birbaşa bura. Yenə kovan, amma daha yoğun. Daha yoğundursa daha çox güllə atasın. Ya, yox. Nə vardı, nəsə? Deyən, bu nə var ya bəs? Aa. Aa. Gördünüz? Ha, bax, oldu işdə deyir. Yəni də mən elədim, sən mi mənə kömək elədin? Elə danışır ki, elə minnət nəzərdən danışır ki mənlən. Düşmanlar solunda da yaxşı, öldür demə, öldür. Haydi, balacaları nifrət eləmi. Yuvaları var 100%. Gedə öldürək. Hmm, gedim də. Şah, bu da belə. Qəşək, bu Valkürə dönüşür, arada qəşək görünür. Deyən, deməli, a, deyən, yuxarı, bu sandığı qoyub gedirdi, bir az qala. Həmişə arxaya baxmaq lazımdır ki, arxada nə qaldı. Yoxsa görsünüz, belə sandıqsa da arada gedir. Deməli, xatırladım ki, mağarada məqsədimiz, ikinci Hafqufanı azad eləmək. Birini azad eləmişdik. Uy da, nə pis səs çıxardır. Sən nə səs çıxaran? Arxana bax, deyən arxanda kim var? Ha, gördüm. Ha, gördünüz, hər dəfə zərbə aldıqca qalxan biraz şeydir, rəngi sarılaşır. Bu get-geri qırmızı olur. Hop, diget. Bunu da belə elə. Edam zamanı. Sonra burada kimsə var yenə. Yox, harada? Harada göstərir? Yuxarıda? Yox, yuxarıda da yoxdur. Səsini eşidirəm, amma tam tuta bilmirəm haradadır. Bəlkə birini... Hə, gördüm. Gördüm, gördüm. Tüpür yaxşı, tüpür, tüpür, gözlə. Aha. Aha. Az, ay... Getdik. Bilsiniz nə epik olar? Freya valkürlərin tanrıçasıdır. Oh, işıq elfləri. Siz nə etdiniz azı burada? Maraqlı olar ki, köhnə valkür kraliçəsindən, yəni Freya ilə təzə valkür kraliçəsi dalaşsın. Çox epik olar məncə. Ki, görək ki, hansı daha cooldur, hansı daha güclüdür. Ha,
Belə eləməkdə məqsədim nə idi? Nəcə axmaq hərəkət edilədim. Göç eləyim də daşı çırpazıydım orada onların başına. Ağıllıyam da mən. Gələ buna. Bu da belə. Lan buna balalayır, başa düşmə, ona arxada balalayır orada. Yoxsa nə? Bundan niyə çox alır? Aha, amxa bax. O, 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 runik saldırı elədim, bilmədim. Amma eb yox. Bax. Mimir tam isbet, nəm, nə, nəm, nə. Digit. Bu. O, oğraşa bax. Aha, qızıl şey oldu, tamamlandı nəsə. Vso, baltanın şeyini tamamladıq, ha? Hə, qızıl oldu bu. Qəşək. Hasar, element, sərsəmlətmə. Gəlin hasarını artıraq bunun. Çünki bizə hasar lazım olur burada. Bu nədir? Bu da yaxşıdır, bunu götür. Onsa götürə istifadə edəcəyimiz bir şey yoxdur başqa. Kaosun qılınclarının dibinə qədər, ha, 4-5 qalıb. Bir də 6. Görəsən bu nədir belə 6? Alev kamçısı. Qəşək. A, işıq evləri çoraqların altında çox kullanmaz deyə bilirdim deyir. Alfheim'in bölgələr sıx-sıx əl dəyişdirir və sahiblərini dəyişdirir. I assume they're only here to keep intruders out. Well, at least they tried. Bunun için yasar göydü ile. Oxu görüm ne yazıb. Bunu aşağıdakı cəsədə söyləsənə qardaşım. Nə deyir ki? Nə deyir ki bu? Mən nə edirəm bunu? Ay da, içinə bəhməz. Budur mu? Götürdən. Sefil götürdən Kaolin burada tam 20-sini paralı. Yo, bu deyil. Ay da, içinə bəhməz də. İtirdim onu, bilmədim nədən söz gedir. Gəl. Keş görün belə. Yox, mənə maraqlıdır. O, oradakı şeyə nə demək istəyirdi? Düşmanların okumaları idi. Hain. Sınırsız demirani çukur mahzen götürtən. Bu deyil. Mahzen çukur maden demir. Sabir. İtti yazı, nə bilim, tapamıram. Bilmirəm hansıydı. Aha. Aha, poxa düşdü. Aha, poxa düşdük. Gözlə görüm, burada daş olmalıdır. Daşı dəysin, belə tutsun. Ya, yox. Yox, işləmədi bu. Niyə? Aha, buradan aşağı getməyin yol var. O bir tərəfdən nəsə var. O tərəfdən... Niyə? Gözüyorum belki yanlardan ardansa vurma olur. Aha, aha tuttuk temanı. Ben de deyirəm. Ben de deyirəm ne? Bu kadar sade. Düzə çeliği. Düzə çeliği vacibdir aslında. Materialdır yani. Çok önemli materialdır. Ne kadar çok yıksa o kadar yaxşıdır. Aha, orada onu görürəm. Keç görüm belə. Çıx görüm yuxarı. Onda bir dənə fırıya. Pabratska onu bir dənə vur. Qəşək. Burada nə var? Aa, səsi sevmir, xatırlayırsan. Bu da belə. Heç bu keçi də görmürdüm burada, amma yaxşı. Haa, gəl davam eləyək. Elə deyilmi? Gəl davam eləyək də Mimir, gedək.
Xatırladım ki, Hafkuf onu azad eləməyə gəlmişik. Bura ikinci Hafkufa. Bir də elflərin bizə verdiyi nəsə ikinci bir iyilik var burada. Bu görürsünüz. O hardadır görəsən? O buradadır yoxsa nə? Xəritədə bir dənə baxım görüm buradadır yoxsa yox. Çünki nəsə məbəd amma a yox, bu bura başqa yerdir görürsünüz. Burada getməliyik. Hafkufanı da azad eləməliyik buradan. Amma birinci Hafkufanı şey edək. Takip edək. Buradan o tərəfə düş. Aha, bunu bildim. O tərəfə düşməliyik. Bu tərəfə bir yol yoxdur. Nəsə çox böyük məbəd oldu bu nəsə. Aha, buranı bildik. Aha. Oradan gəldi onsuz da. Buradan sonra nə? Buradan sonra hara getməliyik? Oradan gəldik bura. Buradan ora. Ha, aşağı düşməliyik. Başa düşdüm. Arada elə bucaqdan baxırsan ki, görmək olmur, tapmaq olmur. Temanı tuta bilmirsən. Bu amxa bax. Bu da belə. Qəşək. Başı getdi bunun. Bu da belə. Bu da belə. Səviyyələr qalxdı bunların. Fikir ver. Lanetdə azman. Yaxşı. Çıx buradan yuxarı. Buradan bunu gözlə, gözlə, gözlə. Bu daşı bura boşuna qoymayıblar axı. Ay sənin ananı. Get. Amıq. Arxanda, ha, hanı? Ağ el. Elə bu. Ha, bu iki dənə imiş. Oy, üç dənə imiş. Bu da belə. Ha, bu pisdir, bu. Bu pisdir, bu pisdir. Bunu xatırlayıram. Bunlar bifroz saldırısı da eləyir. Çox biclər özdə. Ha, gördünüz? Elədiyi poxları gördünüz? Mən də belə eləyəm, ha. O da belə. O bifroz saldırısı eləyən vaxtı qalxanla qəşəcənə vurursan, ay da yazıq buraya. Oha, oha mıx. Bu da belə, bu parçalandı. Bu da getdi. Ümid edirəm bu Hafkufanı qurtarınca təkrar mahnı oxuyar. Sanırım bu çiftin anormal dərəcə büyüməsi tazə işıq yoxluğundan. Bebekləri bəsləyəcək bir şey yoxsa yapmanın da ailəm yox. Çocuklarını da zalim dünyaya koruyorlar. Ha? Aa, bizi gözləyir orada bir dənə varlıq. Ay da o varlıq yadınızdadır, onun içindən qəşə material çıxır. Gözləyin. Gözləyin, gözləyin, gözləyin. Onu öldürməmiş getmək olmaz. Düş görüm, düş görüm, düş görüm. Onu öldürmək lazımdır. Aha. Bunu öldürməyin yolu nədir görəsən? Aha. Freya durmasaydı buradan öldürmək olardı. Onu öldürməyin yolu o tərəfdən baxmaq öldürməkdir. Başqa yolu yoxdur. Çünki Freya gəlir ağzımızın içinə girir. Ya var başqa yolu. Ah, görürük. Nətər öldürək bəs. Nə oldu? Yoxsa səsdən mi xoşa gəlmir?
Oha, ne vardı nasıl? Vay vay vay! Diana'yı onu öldürmeye nasıl bir yolu olmalıdır? Burada bura var mesela için, hoplanmak için. Beşə daş falan var orada karşı tarafa vurmak için. Ne var bilirik. Ve sonra ben ne eləyə bilərəm görəsən. O tarafı da yol var. Düş görüm deyən burada kəşf eləməmiş axıra qədər hər yeri. Elə basıb keçirik. Lan sandıqlar falan var yani. Neyse bunları mırta edirəm. Gözleyin onu orada öl... Yaxşı o gizlendi sırazı. Gözde bu tarafa gedək. Aha. Belə ara gedirik. Aa, lap yuxarı çıxdı. Aa, lap yuxarı çıxdıq. Heç buranı fikir verməmişdim ha. Nə verirsən mənə? Helin dokumu, hafif runik saldırı. Bizdəki ayazlamadı indi. 1-1-1, 1-0-2. Belə baxanı bu da yaxşıdır, amma ayazlama buz verir. Gəlin bunu götürək. Hələ ki bizim öz zərbəmiz daha yaxşıdır. Aa, bu bizi buradan görmür. Aa, bu bizi buradan görmür deyə buradan vurmalıydıq. Gördünüz material verir. Getdik. O varlıqlardan çox azdır. No tapanda yani çox qəşəng şeylər verirlər. Geri baxmaq lazım. Ümumiyyətlə nəyi nə tərə gözləndiririk. Və Hafkufan səsini işitirəm mən. Aha, buradan aşağı düşür. Deməli bu bıçaqdan vurmaq lazımdır bunu. Hə. Biraz qabağa. Bu belə. Buralarda nəsə var? Yox. Çıx yuxarı təzdən. Burada da heç nə yoxdur. Getdik. Hafkuf, həfsu. Aha. Maraqlı da acaba özgür kalınca karşılayacakları seçim. Neyse, deyir ki, Hufflepuffların həyat şeyi budur ki, bunlar yeni nesil yaradanda, yani balaları olanda, öz ışıqlarını, öz uşaqlarını ötürürlər, özləri de ışıqsız ölürlər. Bunu başa düşdüm başa düşməyinə, burası da Hufflepuff, sənin, neyse, qəzəlinə. Uyda, bu lap yekə deyilə bilə. Yoxsa yox, eyni şeydir. Da böyle bir tane nüans var. Ben bilmiyorum hara atım. Sen üçüncüsü bu tarafta değil. Bu tarafa gitmek için bu tarafa gidebilmirəm. Bu tarafa da gidebilmirəm. Bu tarafta neyi vurmalıyam onda ben? Yani bu ikisini vururam da. Aa, bundan evvel bunu vurmalıyam onda böyle başa çıxırım. Başa düşürəm. Aa, gördüm. Fikir verin. Orada o var. Orada o varsa, o varsa. Karşı tərəflərdə oradasa şeydən olmalıdır. Yoxsa, aa, yox. Gözlə, gözlə, gözlə. Vur onu. Ay, sağ ol. Bu belə. Bu belə. Qəşəy, az qaldı. Hiss elədim az qalmağını. Aha. İndi bu qanadım. Ay sənin nuggetsini çəkdi o tərəfə. Neyse, qoymadı.
Qonda qaydaq belə başa düşürəm hə. Bu tərəfdən vurmalıyıq. Yol açıldı elə. Ha, açıldı yol va, gördünüz? Bu belə bir dənəsi qaldı. Bir dənəsi qaldı, bir dənəsi qaldı. Amma qəşəng sual. Hansı tərəfdən keçib açmalıyam onu? Burdan yol var. Yo, buranı açdıq onsuz da. Bu tərəfə getməyin yolu yoxdur. Bu tərəf var, onda qayıdırıq bu tərəfə. Burada həfsə bura açıldı. Başa düşdüm. Vso, Kovan kafesini aç. Artıq xilas eləyə bilərik. Yüzəyə çıxalım o zaman. Çıxmağına çıxalım da, amma hansı tərəfdən? Oh, sandıq. Gözləyir deyən. Biz oradan gəlmişdik, buradan gəldik. Hə, hə, vso, başa düşdüm. Yol aç. Burada bir yol bağlıydı, yol açıldı. Dava, dava, dava. Dedim də. Bu nədir la, akula? Bu nə akuladır? Nəysə deyən, bu akula xoşuma gəlmədi. Gəl birinci onunla dalaşaq. Nəsə yeni bir şeydir, deyim sizə bu. Yox idi. Bununla belə, belə baş akula yoxuş, amma yox, oxşamırmış, biraz oxşuyur. Aha, buna, buna, buna. Bununla belə. Bir dən belə. Ağır runik. Qəşək. Davada lamsını işlətdim bilmədim amma nətər necə. Qəşək. Qəşək. Bu nədir? Bir qısra. Bir qısra. Bir qısra? Bu nədir bəs? Havada fırtılıqlar uçur. Qırmızı yanır özdə. Hə, pisio yox olur ha. Yuxarı çıxacaq, onu o bildim, o okeydir. Burada canla şeyi dolduraq öfkəmizə. Canımız xeyli var ha, çoxalıb can. Bu nədir? Pipo. Freyr'in necə meditasyonu üçün, Freyr'in bulunan armağanı. Bildik. Alma, armud. Fısıldayan levha. Fısıldayan levha nədir ki? Bizə ürətin parçası. Ağır runik saldırı, şükür ə, nemi alı çarpması. Bu qəşən söhbətdir. Bunu istifadə edək. Bu qəşən söhbətdir. Getdik. Fikir verdim ki, qılıncları az istifadə edirəm. Çünki tapşırıqların çoxu, burada deyim də, challenge-ların çoxu baltaya nəzərdə tutulubdur. Hələ ki, qılınclarla çox işimiz yoxdur. Bu yaratıqların kaderi bana bir hikayə xatırlatdı, deyir. O, hekayə danışsan, öyləmi? Bir zamanlar bir dəmirçi vardı. Kralı ondan dünyanın tüm kötülüklərini hapis edəcək bir kutu yapmasını istəmiş. Pandora kutusunun hekayəsidir bu. Pandora kutusunun. Fakat heç bir metalın öyle bir gücü yoxmuş. Dəmirçi də düşünmüş, taşınmış və Kratos. Bu öykücü acımı hafiflətmək içindir. Öyle isə bir öykü işte. Vakit keçirmək üçün. Mimir is the better storyteller. Mimir da. You've come a long way from the days of laconic fables. It's okay. Söpən tutdu, sən yaxşı danış Kratos. Dəmirçinin qızı qutunu anahtarıymış. Qutuyu açmaya çalışanlardan qızını korurkən can vermiş. Ən azından kəndindən bir şey bula bilirsən, deyir hekayə. Bilsiz nədir bu? Pandora, dedim də Pandora şeyinin qutusunun tarixi. Xatırlayırsınızsa, Ares buna tapşırıq vermişdi ki, get Pandora qutusunu aç. Bu da Pandora qutusunu açmışdı, poxa-poxa qatmışdı. Səhvləməmsə, belə bir şey var idi. Keş görün bu tərəfə. O vaxtlardan qalma hekayədir. O da deyir ki, deyir, Kratos, sənin hekayələrin şeydir, danışma, deyir, sən olsa adamın lapçini qaraldırsan da, bütün keyfini pozursan. Deyir, ay, yaxşı, onda Mimir daha yaxşı hekayə danışır. Mimir də deyir ki, yox, sən məndən daha çox görmüsən. Belə baxanda Kratosun haqqı daha çox yaşı olmalıdır, məntiqə görə.
bütün Yunan tanrılarının içine bəhməz eləyib. Aha, bu burayı deyilmiş. Bir dən qaytar görüm təzdən. Bəlkə buradır. Yox. Yoxsa aşağı salmalıyam onu elə. Yoxsa buradan həbsi başa düşdüm. Aha, buradan ora tullanıb, buradan davam eləməyə. Fişə bildim. Bu işarələr yaxşı qoyublar. Bilirsən ki, buradan dayanıb harasa hoppamaq lazımdır. Dur, dağıt, qəşəng. Bura haradır? Hə, lap əvvəldə getdiyimiz yol. Mənim də ürəyim burada qalmışdı ki, ora niyə getdi yoxlamadıq. Sən demə qapıymış, ona görə qaranlıq imiş, görmürdük. Mən də elə bildim çox dərin mağaradır ona görə. Aha, qayfa Alfheim'in suyumuzu sınmaya... Nəsə dedi? Brot, brot almanca çörək deyil. Al, keçin odun qoydun mu sənin? Köp olun elfi. Sıx getdik. Fırtınayı dinləndirim artıq deyir. Qəşəng. Bu bölüm də belə başa düşürəm ki, yan görəvlər bölümü oldu. Hafqufanı xilas elədiyi, Alfheim'i bitiririk. Buradan götürdüyümüz zirək məsəl üçün çox cool idi. Əjdaha dərisinə oxşar. Tak, çubuşlar bizi gözləyir. Gəl çubuşlar. Yuxarıda nəsə görürəm. Nəsə maraqlı şeylər var burada. Ha, Hafqufanın yeri. Getdik. Bu yerdəki işarələrə baxın. O, şey temadır. Burada mı hədəf? Hə. Getdik. Davay. Dondur. Və getdi. Və Hafquf azad oldu. Qəşəy. Full Qufa. Naliyyət verdi mənə PlayStation. Kurum. Öykülərin için rahatlanmıyorsa, oğlunun əmniyyəti için en iyi olduğunu düşündüğün şeyi yaptığını bilerek təsəlli bu. Bu yaratıqlar bilə buluyor. Anne babalarının seçmə şansı yoxdur. Yalnız değilsin. Değilim, değil mi? Artık onlar da değil. Can, baxım görüm bunlar tütləşəcəklər burada indi. Nə arırlar indi bunlar? İnanılmaz. Kumların şarkısı. Utanmasam ağlayacağım ya, çok güzel. Oha. Sağ ol Kratos. Bu diğer bir kez daha şarkı söylüyor. Yaxşı bir şey elədik. Çoxalı tütləşirlər ha bunlar. Bana fikir ver. Ne oldu? Öldüler. Hemen gitmiyoruz değil mi? Kim bilir aydınlanan çoraklarda bizi ne gör... Aa bunlar... Aa balaladılar bak her yerde çoxdular. Aa balaladılar sapılsa quyruq kimi xırdı xırdı. İkisi de öldü. Ama nəslini devam elətdirmək için elə belə öz çıxlarını qurban verdiler. Nəslini devam elətdirmək için. Gör nə qədər hafqufalar var burada balaca balaca. Cana yalla orada Odin'in gözü çıxsın. Odin'in gözlerinden biri uçur. Biraz yaxın duraq. Bu nə heykəldir? Freyr'in heykəldir bu. Gəbura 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 amıq. Aha buracam sən amıq. Xeyri yoxdur. Qaçmayasın sən məndən. Aha çox alçaqdan uçur ya bu da. Çıx görün bura. Oha buralarda maraqlı tema var imiş. Hayda qıl. Qıl qıl yenə qıl. Qəşək. Bura nədir? Bura haradır? Məbəddir. Kardeşimin heykəli. Sənin kardeşin ağzına pox. Bu nədir burada? Freyr'in hədiyəsi, yasaklı qumlar. Bak işte deyir. Ha, Diana gözdə görürüm Freyr'in... Freyr anıtını incələ.
takip edirəm, yaxşı. Bu nədir deyir? Bu nədir ki belə görəsən? Görünür ki deyir elflər ikisi də bu məkanı bir yerdə ki eləyiblər, düzəliblər. Aha, buradan keçmək olmur. Buradan Diana'ya hansı tərəfdən eləməliyəm mən? Bunu heç vurmağı bildim. Vurmağını vuraram. O nə də yumru parıldı. Aa, daş lazımdı orada. Xatırlayırsınızsə burada Midgard'da belə söhbətlər var idi. Freno yoxluğunda heykəli tək parça qalsa da ateşkəsin qalmadığı bəlli. Verdiyi mesajı görməkdən sonra anıtların önəmi nədir? Ateşkəsi sadəcə diplomasi ilə başarmışdı. Tanrısallığı burada bulunması, bu diyarın əmnə. Amma o gedən kimi bilməli idi nə olacaq. Aha, birini azad elədik. Oh, yol açıldı. Görməmişdim bunu. Bu heç, bu şeydir. Bu buradakı körpünün daşıdır. Bunu birini aparıb yuxarı qoyuruq. Midgard'da belə söhbətlər var, yadınızdadır. Elə yerə gizlədirlər ki, başının üstündə zaten. Biri, orada, okey, onu bildik. Aslında bunu çıxartmasam da olardı. Birini ora qoymalıyam, birini de o birisi tərəfə. Deyəsən özümü iş artırdım, amma eb yox. Aha, bir tərəfi qarib. Kristallerin kendi ışığı var. Düzdür deyirsən, haqlısan. Normalde ışık kendimi sağlardıq deyir. Belki karşı tarafa bir kristal yerleştirmek bir gizeme birazcık ışık qata bilər. Yani da amıq, buradan bildim Mimir. Buradan bu söhbət var. Kristalın birini saldıq axı burada. Bunu götürüp aparı vura koyacaq ikinci yerine. Burası bu qaradır, fikir verin əvvəli. Yoxsa belə də olmalıydı. Bu elə bel daha təbii kristaldır. Aşağıdakı kristalı götürə bilməzdi fisiyotaki. Mən elə bildim buradakini çıxardıb ora aparmaq lazım olacaq. Alınmır, yox. Burası gözə görməyi. Ayda, götürməli kristalı. Biz siz niyə? Keçmir buradan, görürsünüz. Bunu götürsək ama. Qoy bura. Ay, taxma. Ay, yerinə yox. Ay, yerinə yox. Görürsən, getmir balta. Amma bunu çıxartsaq. Qoysaq bura. Mən də deyirəm hardadır görəsən o şey qırmızı daşlar, yəni bunlar. Buradaymış. Bu da belə. Qaytar bunun yerinə. Anıtlar önəmsiz demişdin. Niyə bunu bəs bundan niyə məşğul oluruq? Nə zamandır gözlərdən uzaqdır. Bəlkə bakana bir şeylər anımsadır. Nəysə, Mimir arada rəylər bildirir yenə. Aç görək. Bu nədir? Bir şeylər oldu deyir. Aşağı bax, kristal halkası parlayır. Qalib artıq yazı yoxa bilərik deyir. Aha, nəsə qəribə bir şey yarandı burada. Bu nədir? Oxu görüm. Aydınlanmış şərəfinə hediye etdiyi işıq hiç sönməsin. Adınlanmış şərəfinə armağana ilə belə parlasın, işığı ahəng yolunu aydınlatsın, evlərin barışı heç bozulmasın, aydınlıq günlər başımızda eksik olmasın. Şeiri oxşuyur, yəni nənələrin şeylərinə, xeyir duasını oxşuyur. Qəribə. Hə, bu nədir? Kristallardan çıxan işıq, folqanda biləyi taşı, fısıldayan lefa. Freyr'dan bir hediyə. O, runik çağırı. Freya etrafında elektrik yüklü. Bu nədir bu? Oh, bu yaxşı şeydir, deyim sizə. Aha. 325. Oha. Oha, 325 nədir? Yox, qoy qalsın elə ki. Aa, deməli daşlar bunlar idi. Heç komik deyil. Nəsə, deyəm, buradan nə tərk edəcəyik bəz? Təzdən daşı qaytarmalıyıq. Ya, yox. Bura qayıtmaq üçün day daşın birini götürmək. Ah, götürə bilmirik axı bunu. Hə, bizə ikinci yerə çıxmaq lazım deyil. Aşağıdakini götürək.
Bir yuxarıya çıxmağın mənası yoxdur ki. Daşı prosto yerinə qoyaq, qaydaq çıxaq oradan. Körpünü dağıtdıq da prosto. Mən elə bildim o tərəfə keçəcəyim, məbəd kimi bir yerdir. Məbəd deyilmiş, sadəcə heykəl imiş Freyra. Onu buradan qoyduq. Xəritədə çoxlu yerlər vardı. Gedək hamısının öz hədiyələrimizi götürək. Bunların içində Freyr'in qoyduğu hədiyələr var. Runik çağırı verdi məsələn indi Freyr. Ah, bu tərəfdən. Gedək görə başqa nələr var. Ən əsasda material verdi. Buna baxın siz. Gözdə. Freya, Freya'nın zırhı. Gücləndirmək olmur amma gözdə. Bu da deyil. Silahlar. İndi burada gücləndirə bilmirəm də, göstərmirəm. Deyəsən o silahlardan birini gücləndirmək üçündür. Freyr buradaykən belə qırılğan bir hüzur ortamı hakimdir. Çölə biraz işıq qatmağımız deyir. Uzun müddət işıq gətirməyəcək. Hüzurlu bir yaşamı hayal edəməzdim deyir. Oha, buranı bitirdik, vəsio, buralar var, bax bir dənə biraz. Öldükdən sonra Jotunheim getdiyimizə kendi başıma hüzur buldum deyir. Kalıcı bir hale getirmek de benim elimde. Belki elfler bir gün tekrar hüzur bulur. Hemçin Freyr'in olmadan bile yani. Çöl kapısı başladı. Ne çöl kapısı? Alhem çorakları anahtarı yarısı. Ne? Çöldən anahtarları aldı. Yine anahtar var. Yine harası gedirik. Deyən haradan maraqlıdır. Mən elə bildim Alhem söhbəti bitir. Bitmir Alhem söhbəti, hələ davam edir. Burada nə var belə? Maraqlıdır. Orada nəsə var. Freyr, burada. Nədir bu? Bu nədir? Bir nur bakan, 9 diyarın qoncası. Bahçe işlerimi eğlenməyə başlayırsan. Nə verdi ki mənə bu? Bu nə idi ki? İyiliklər. 9 diyardan çiçek topla. Rüya gölü, ruh cahan, demirçan, kəsvet otu, kül yarpağ. Kül yarpağ 100% Müsülheimdəndir. Maraqlıdır. Çiçeklər Fimbulwinter'a rağmen 9 diyarda açmaya devam edir. Atreus yokken Freya bu çiçeklerden hep bahsederdi. Toplamayı çok istermiş. Şimdi adını hatırlamadığım bir tanesi vardı. Beyaz yapraklı bilhassa onu seviyormuş. Maraqlıdır. Neyse bağban olmuş olup gedirik de yani. Dava, dava, dava. Amıxı görürüm burada. Arxasında da quş görürüm. Gel bura görürüm. Davay dur dalaşaq. Nədir bu? Oxu görürüm. Uyuyan bir troll daha. Cücələr sağ olsun. Bjar Stormir. Verdiyi zayiat, 43-22 deyir. Mahkumiyet biçimi notun əbədi uykusu. Mahkumiyet yeri Alfheim. Tahliye tarixi yox. Mahkum troll olduğundan islah edilməsi mümkün deyil. Kafasını yardırmaq istəyən buyursun, uyandırma rolü kullansın. Bu raporları tutmaqdan daral gəldi oğlu. Deməli, söhbət bilirsiniz nədir? Birinci hissədə biz Valkürləri öldürürdük. İkinci hissədə Valkürləri öldürmürük. İkinci hissədə xüsusi bir rolik tapmalıyıq. Oyandıran rolik. Və bunlar gəlib bir-bir öldürməliyik. Biri oradaydı, biri buydu. Bak, görürsünüz, kül və buz gölrap. Bu Vanaheim'dədir. Bir dənə buradakı o xiyar Jagr Stormer buradadır, Alheim'dədir. Nəsə, bir dənə xüsusi rolik var. Onu tapırıq, sonra gəlib bunları dirildirik, bunlarla dalaşırıq. Əzələ, buna bax, oh. Sən muskulların təcrübələndirdi məni, geç eləyək, necə eləyək, buradan sonra, so, azından bildik ki, burada bir dənə troll var, bura nöqtə qoya bilmirəm, amma azından bilirəm ki, iki dənə troll yeri bilirəm, biri buradır, biri də Alfheim, Vanaheim, gedək, davam eləyək, məqsədim buraları kəşf eləyib, burada nə var ki, belə divarda, kərtənkələdir prost. Məqsədim buraları kəşf edib mümkün qədər çox o yuxarıda şey görürəm. Yanan
Belki bu iki hayvanı Vanaheim'e götürürüz. Midgard'da olur. Speke ve Svanay arkadaş olurlar. Aha. Once a predator becomes accustomed to a land, it is cruel to move them. I suppose you're right. It just seems lonely out here. It is peaceful. They have each other. Belele. It is enough. Neyse, Mimir deyir belki bunları aparaq Midgard'a. O da deyir ki, Freya deyir ki, yoxdur deyir. Bunlar yırtıcıdırsa deyir. Yırtıcı da qalmalıdır. Azından tək deyirlər, çünki bir-birləri var da yani. Aha, bu tərəf, oh, birini də gördüm. Bu nədir, orada ürək görürəm. Nə ürəkdir, ala o. Bir dənə də orada qab görürəm. Aha. Bir dənə belə. 2, 3. 1, 2, 3. Məncə bir-birinə toxunurlar. Yandır görüm. Qəşək. Uca bu söhbəti daha yaxşı bacarmağı öyrəndik. Uca daha yaxşı bacarıq. Orada bir dənə də meydan görürəm. İçində hədiyə ilə. Və görürsünüz. İtlər də bizdən gəlir. Gör nə zordur. Bura çıxmağın bir yolu yoxdur. Qəribədir. Orada bir dənə yer var. Burada bir dənə hədiyə yeri var. Burada da çıxmağa yer gördüm. Qoy birinci bunu götürək. Hələ açar var burada götürəcəyimiz. Götür görüm. Asgard külçəsi. Qəşək. Bir dənəsini də versə yaxşı şeylər olur. Deyəm, bura çıxa bilmirik. Bura çıxmağın yolu yoxdur. Onda bu. Ay sənin. Bunu vurdum. Bu nə ürəkdir belə? Kim çəkib bunu bura? Qəribədir. Elflər ürək zad qanır. Ah, sandıq buradadır. Yaxşı. Hə, sonuncusu da budur. Nəyə sağ olun. Sonuncunu asan elədilər. Bu nədir? Elə bilin nəsə işarədir. Sən canın normal nə bir şey ver də. Qəşəng bir şey ver. Buna da şükür. 4 yudun almasından birin ayda artır ey yetkədə bunlar. Buradan belə, buradan belə getdik. Aha, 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 aha. Orada. Mən dəqiq onun üstünə çıxmamalıyam. Bir dən çıx görüm, min görüm ona. Bəlkə onun daşın... Necə hiss elədin Mimir başın kəsiləndə? Nə cavab gözləyirsən? Qıdıqlandım, biraz maraqlı gəldi. Aha. Burana gəldik, çıxdıq. Nəysə, deyir ki, nə hiss elədin? Prosta maraqlıdır. O da deyir ki, elə gözləyirsən ki, mən əzab çəkmişəm. Yox. Kratos elə yerdən vurdu ki, baltanı, yəni... Heç hiss eləmədim. Baxma da, gör neçə dənə baş kəsib Kratos. Təcrübəlidir şeydə. Hop. Hop. Vəsə, bronz kademə tamamlandı. Azmanları öldür. Yəni, azmanların ağzına pox gözdə. Aha. Yenə balta tapşırığı. Yenə balta ilə bağlı. İndi bunu hansı bıçaqdan vurmalıyam mən? Sandıq var orada. Aha, bunu elə bucaqdan vur gəlsən ki. Aa, 2 dənəsi var. Başa düşdüm. Onda burada bu belə söhbətdir. Bir nə vur. Qəşək. Aha, işdə demirəm. Başqa bıçaqdan vurmalıyım. Gözlü, gözlü, gözlü. Tapacam bu dəqiqə. Bunun yolunu tapacam. Bundan daha yaxın deyilə bilkən. Buradan heç. Buradan bir bıçaqdan vura bilmirəm. Məhz hamısı eyni bıçaqdan olmalı. Gözlə görürüm. Bunu belki belə vursaq. Ah, bu tutu ki. Burası mən atanmadım.
Əl, ağzından birini açdıq sandığın. İkincini də deməli yandırmalıyıq. Prosta yandırmaq üçün necə eləyəcəyik bunu? Belə bir sual var orada. Necə yandıracaq oranı? Və ümumiyyətlə buranı niyə açırıq? Bura bizə nə verir? Keçid. Hə? Gözdə, gözdə. Bu dəqiqə həll eləyəcəm bunu mən. Yox, bu oxla yox. 1 2 Ayda çox uzaq elədim. 1 2 3 1 2 Bir nə vur? 3 Yandır görüm. Yanacaq mı? Qəşəy, qəşəy yandırdıq. At bunu. Bir dənə də. Aha. Aha, indi bunu elə eləməliyəm ki, birinə vurdum, oradan da o birisinə, hə? Tam tutmur. Bu bəs. Ya bu da bizə heç nə vermir. Bir dənə vurmalıyıq. Ya yox. Deyən görüm, ona vurdum. Getməli də o bir tərəfə, hə? Necə eləyəcəyik bunu gözə görüm. Bu da ancaq o tərəfə fırlanır. Aha. Bu biraz çətin olurmu gözə görüm. Pisota ki o baltadan ora dəyməlidir birinci. Və doğrusu bu tərəfdən ora dəyməlidir. Amma o deyil. Başa düşmədim. İkisi bu tərəfə baxanda nə verir bizə? İkisi də bu tərəfə baxanda heç nə vermir bizə. Aa, bu biraz çətin oldu. Bu biraz çətin oldu. Bu hansı tərəfə baxmalıdır ki tam tutsun? Belə eləyəndə o birisinə dəymir, baxmır yəni. Belə. Aa, üzü bu tərəfə olanda gözlə. Desən tutdum temanı. Gözlə, yox, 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 gözlə. Tam düzgün bıçağı tutduzdurmaq lazımdır. Elə deyil. Niyə dəymir ona? Tam da tuta bilmirəm, hara dəymir. Problem nədir yəni? Bu tərəfə baxmağın mənası yoxdur yəqin ki. Yoxdur. Burada başqa yolu bilsiz nədir? Başqa yolu odur ki buna vurasam. O dəysən o ki. Aha, aha, aha. Vso, qəşək. Bucaq söhbəti həll edilmiş. Daha doğrusu düzgün yerə vurmaq. Və bu sandıqçısa çox önəmlidir. Yəni dəyərdir. Məncə iyi bir ekip olduq. Mənim zəkam Kratosun kasları. Aha, bu nədir verilir bizə? Oha, gücləndirirəm, runik azaldır. Qüvvət, savunma, can. Hiperion kancası, hiperion çəkimi yetenekləri. Ekstra hasar verir və sərsəmlətməyə nədən olur. Bu da hasar, qüvvət artırır, savunma, can. Amma runik azaldır. Sönməyən kıvılcıma. Gəlin bunu taxaq hələ ki, lazım olsa bunu artırarıq sonra. Çünki canımızı artırdı bu biraz. 181 oldu. Burada necə eləyək? Buradan o tərəfə düş. Bura aradır ki, belə aşağı. Aşağı yol var, yox. Getdik. Buranı da götürdük. Davam eləyək. Davam eləyək, davam eləyək. Qabaqda nəsə görürəm. Bu nədir belə? Tab, şey, daş. Qəbir. Nədir ki bu? Aha. Ha, heç yox, buradan gəlmiş onsuz da. Burada nəsə qəribə səslər gəlir.
Davay Freya, çıx getdik. Freya, kardeşini anlatıyorsun. Asgardlılar onu yakınca. Evet, uzun süre etkisinden kurtulamadı. O gamsız çocuk gitti, yerine kabuslar gören paranoyak barut gibi biri geldi. Düğünümde bana dediği şeyin bahanesi. Olamaz ama öfkesini de anlayıram. Yaxşı. Tavlanmış metal. Gözüyorum burada ne var? Piyada gidiyor. Onun stiklar arkamızda gelir. Işıq bu heç. Buradan geldik. Burada nesə var idi mi? Yox. Burada heç nə yoxdur. Buradan belə. Belə gedək. Haradayız biz xəritədə? Hə, şey bildim. Biz buradan gəlmişik. Buranı araşdırmalıyıq. Buranın nəsə ikinci açar olmalıdır. Burada sual işarəsi var. Bir də ora məbədin içinə girməliyik. Buradan gəlmişdik biz. Bir anahtar daha, ər geç onları sokacaq bir kilit tapmalıyıq. O, qəşəy, açar götürmüşük amma qapısını bilmirik haranın qapısını açır. Aha, indi bunu bir düz yanına qədər getməliyik elə. Çöl ortasında işıq elf heykəli, tuhaf. Evet, cüzə çeliyi. Oha, bu nə dala? Buz fantom. Bu ne dala? Bu ne dala? Bu ardan çıxdı deyə nəyə mən şokdayam, gözü görüm. Heç deyə danışamıram bu dəqiqə. Parlarkən. Aha, nə oldu dala? Nə bax, məsafədə də dura bilmirsən. Yaxın da dura bilmirsən. Saldıralım eş, saldırmağına. Aha. Buz fantomu. Ara getdi ala. Ara getdi ama. Ala, Diyan hep belə şeyinə dalaşmamışdı biz. Yaxlaşdıq, davay, ne oldu? Bir, bir, bir. Neydi bu? Membaya saldır, toparlamadan. Memba budur. Bu kadar. Hə, hanı bu amıq? Hə. Aa, ondan 3 dənədir. Belə çıxır ki, hə. Qəşək. Burası bu buz fantomunsa biz bunu niyə alovla vurmuruq ki? Vur görüm, davay, az qaldı. Oha, oha, oha. Arxamda. Oy, nə pis şapalaq dəydi. Ay, ay. Bunu belə belə eləyək də, yandırmaqla. Aha. Gəl bura görüm, konsentrasiya olmuşam döyüşə deyə danışmıram heç. Bir dən belə. Daha bilmirəm faydası oldu mu, olmadı. Qəşək, indi ikincini də qırmalıyıq. Hardadır ikincisi? Aha, gördüm. Hadi. Qır da bunu. Hapsi o qəşək, ikincisini də qırdıq. Hanı bu amıq? Hara getdi amıq? Ha, gəl bura, gəl. Gəl amıq, gəl, yaxın dur. Oha, o qədər. Oha, əsəbləşmə, az qalıb. Az qalıb, çox incitməyəcək səni. Oha. Bu nədir bab şey, heç başa düşmürəm, fantom. Belə. Dala deyəsən zərb. Aha. Oha, olmaz elə.
Pis fantom, pis fantom, amık. Belə, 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 qəşək. O, Freya'nın təpəsindən dəydi, bilmədim. Bağışda Freya. Ana, bu ara getdi. Ama en yaxşısı budur, bax. Haradadır bu? Göstərir də bu tərəfi, amma... Buran deyir. Harda deyə bu amıq? Springs. Gözlə bu, bu şey hardadır sonuncu? Nədir bu vurmalı olduğumuz? İki buralarda hardadsa bir yerdədir. Bundan belə dalaşda nə lazımdır sənə qaçmaq, baltanı çırpmaq, hanı bu? Aha. Ay da canım az imiş ya, mən də elə böyük böyük danışıram. Oha! Oha! Aha, bu arxamda gəl, ana bu. Hara getdi bu? Yox oldu ki bu. Niyə? Bu hara yox oldu? Ha, qaldı. Mən də deyirəm hara getdi bu amıq. Ha, deyən gözləyəm hara, ha. Hansı da bur... Deyən, deyən, deyən gözlə. Gözlə. Aha! Qaldır məni, gözlə, gözlə, Freya qaldır. Mən şey axtarıram, o balaca, balaca şey var, nəsə. Vurub öldürməli olduğumuz. Hanı, bax, aha, vəsə tapdım. Totem, bir tane, bax, bunu axtarırdıq. Ya, fikrim ondaydı deyə döyüşən birdim. Qır dana bunu. Ha, vəsə, öldü. Vəsə, bu qədəm. A, R3. Tut. Şeydə, bizon içəndən sonra bankasını elədiyin hərəkət. Buz fantomu. Tək bir runik membandan ilgim yaratmaya yetəcək büyü sıza bilir. Nəsə, nəsə, nəsə. Oha, nə qədəm şey yığdım ola bunun üstündən. Tütəçi, ayda bir var yox material yığdım üstündən. Tavlanmış metal. Burası da Asgard çeliği yoxdur. Asgard çeliği ən önə... O nədir orada görəsən parlayan? Fikir verin. Ora gedəcəyik, gözləyin hələ. Bu nədir? Alheim onuru verdi mənə. Bu nə verir mənə? Parçalanmış rum. Deyəm, bunları nə tər qıracaq? Deyəm, burada bu, ortada... Bura var, bura var, bir də bu məbəd var. Gözlüyün görməyin. Burada hələ çox şey var eləməli olduğumuz. Aha, məlum məsələ ki, bu... Bunu ardan vurmalıyıq biz bunu. Elə bir şəkildə vurmalıyıq ki, şap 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 özdə dalbadal geçsin. Yəqin prosto o bir tərəfindən. Buradan çıxmaq olur mu bunun üstünə? Yox. Quzğunun səsini eşitdim, yoxsa? Ha. Bax. Bax, amıq orada gizlənib. 15, 40, 18 olanda bir dənə də şey aça bilirik. Quzğunların qutusundan. Bucaq arasında bucaqdır. Mənə bir dənə deyin də onu. Yox, bu da deyil. Aşağıdan ardansa. A.
Kamera canavarın götünə girdi, gözlə. Aha, orada yandırmalı bir məqam var. Mən də deyirəm niyə vurmaq olmur, heç ara. Gözləyirəm. Aha. İşə yaradı deyəsən. At bunu. Bu bunu şeylədi. Ah, alınmadı. Deməli bucaq bu tərəfdəndir, gözlə. Hı-hı. Aha, aha, aha. Deməli elə deyilmiş. Elə deyilmiş. Elə bir bucaqla vurmaq lazımdır ki, üçü də getsin, dördü də getsin. Daha doğrusu üçü də. Maraqlıdır, o bucaq hansıdır? Gözü görüm. Bunu vurmaq bizə hara göndərir? O tərəfdən yuxarıdan dura bilmirik. Yuxarıda durmağa yer yoxdur. Bəlkə oradan başqa bir yer var, qayıtsın oradan bizə dəysin. Ya ətrafında görmədiyimiz nəsə qalıb? Çünki elə bir bucaqdan vurmalıyıq ki, hamısı tutsun. Hamısını tutuzdurmaq üçün bu dəqiqə o bucaq işə yaramır. Yəni yaxşıca ölçək biçək sonra. Buradan getmək olur. O taxtalar bura qoyublar. Niyə dağıtmaq olmur ki bunları? Üstünə çıxmaq da olmur buraların. O yuxarı da çıxmaq olmur, ancaq baxmaq olur. Buradan da ancaq... Buna bax, heç dəymədi. Dəydi, kəsmədi yəni. Buna bax. Yox, burada nəsə fikirləşməliyik. Oradakı işıq məni maraqlandırır, nədirsə orada. Bir də bu məbədə getməliyik. Düz qabağımızdakı, bura hədəb, biri hədəb budur, bir də soldakı o tərəfdə nəsə var. Birinci sağa gedərik o tərəf. Amma yox, birinci məbədə girək sonra. Tablanmış metal. Bəlkə buradan, aha, bəlkə buradan necə sən? Qəribədir. Yox, buradan elə bir bucaq vurmalıyıq ki, o da təzdən qayıdıb yerdəkinlə. Aha. Ya ancaq bu tərəf, ya bu tərəf. Çox qəribədir. Deyəm, biraz düşünməliyəm, biraz düşünməliyəm. Beynim tam işləmir bu dəqiqə. Amma biraz düşünməliyəm. Buradan vuranda bizi ancaq onu qırır. Buradan da vuranda iki şeyləri qırır. Aha, bu da Fox'un sırası dağıdır o tərəfə. Yox, elə də olmur. Üçü də eyni anda qırılmalıdır, orası məlum məsələ. O tərəfdə nəsə varmı? Peki bu tərəfdə nəsə var, o tərəfdə də heç nə yoxdur. Bu bucaqdan da vurmaq olmur. Deyəm ki, bu bucaqdan vurum, hamısını şak-şak eləsin, qırsın. Gördünüz? Gördünüz, olmur. Bəlkə buradan da necəsə. Çıxmağa yer də yoxdur. Bəlkə bu üst tərəfdən haradansa necəsə. Çox qəribədir, çox qəribə. Qəribə deyil, əslində çətindir, çətindir. Bu xoşuma gəldi, bu tapmaca mənim belə xoşuma gəldi.
Nə elə bir şey qoyublar ki, hansı bıçaqdan vurasan bilmirsən. Freya da vura bilmir. Zərbə burdan başlamalıymış kimi görünür. Yəni sadəcə yuxarıdan vurmaq lazımdır, yəni görünür. Ya da ki bu tərəfdən vurulmalıdır. Bu tərəfdən vurulanda da gərək hamısına vurulmalıdır belə. Yəni burdan başlayaraq o ikisinə, oradan da daşa dəyməlidir. Bunu da burdan vurmaq üçün yer imkan yoxdur. Belə bir nüans var da burada yəni. Bəlkə nəyisə qaçırdıram gözdən. Nəyisə gözdən qaçırdıram. Heyv Assassin's Creed-dəki kimi quşu çıxarıb havadan yoxlamaq olmur, söhbət nədir? Yandırılmalı bir məqam da yox. Bir dənə bu sandığa görə qalmışıq əslində. Bir dənə o sandığa görə. Ayıb olar ya, mən onu götürməsəm. Bunu hansı bıçaqdan vurum ki buna? Bəlkə belə, haha, hündürə çıxırıq, gözlə görüm. Bəlkə bunun başından, bunun başına çıxmaq olur. Pis o da elə deyin. Yəni sevdiyim bu demək istəyormuşsun yəni. Genelde böyle kararsız olmazdım. Çox sevdiyim bir şehir var, məmləkətimdən bir tane. Ay da, ağlıma baxmaq niyə sıraza gəlmədi ki? Ətrafa baxmaq ağlıma niyə gəlmədi ki? Sən demə burada bu qüllənin üstünə çıxmalıydın ki, oradan ora vurasan. Deyirəm də, məsafəsiz şey söhbəti vardı. Konkret nöqtədən vurmalıydın. Nəysə, ilişdi qaldıq, nə o keçdi yasaz odur. Düzə çeliyindən ötürü. Baxma da, düzə çeliyi önəmlidir. Hadi kardeşim, dökül hali. Ən sevdiyim şiir məmləkətindən olduğunu söylədin. Nə haqqındaydı? Kurnaz bir general. Yasak aşk için verilən savaş. Galiba duymuştum. At da keçir elə orada. Evet, ama iş o öyle değildi. Gerçek o aylara dayalı demek. Evet, şiir halini yeğlerim. Deməli biz bu tərəfə də getməli. Aa, o deşiyi açanda içindən təhlükəli düşmənlər çıxır. Diyar tozu verir mənə o. Ora gedəcəyik, gözləyin. Ora gedəcəyik, ama birinci bu məbədə girək. Mənə bu məbəd bu dəqiqə maraqlıdır. Bizi Vanaheim'deki iki dənə div bura, elf göndərdi. Ki burada nəsə söhbət var. Və burada çoxlu meyid var, deməli nəsə döyüş var. As bunu. Ağ elfin heykəli məbədin şeyin ortasında açıq görək. Müzəffər. Boynumuza taxsana mı? Bakalım nasıl duracaq. Qırıl buradan. Aha, elflərin kutsal məkanı. Elf tarixinə dair iposları ara. Deyəm, mən baltam anı. Harada qaldı çöldə. İposlarını nə tər axtarım? Buraları dağıtmaqla yoxsa nə? Qapı var, o heç qapını açırıq. Aha, elf kütüphanəsi. Engin bir bilgi toplusu. İşıq evlərinizdən iz yox. Şimdilik. Bəlkə bugün izinlidirlər. Biz də gönlümüzcə qurdalanarıq deyir burada. Hə, axı görüm nə var burada. Buraya bax. Qutsal məkan mövzuatı. İstəsəz oxuyarsınız. Şeydir, kitabxanaya giriş davranış qaydalardır. Bu nədir? Fani əhəmiyyətlər üzərinə. Aha, bunu da istəsəz oxuyarsınız. Bunları yığmalıyıq, belə başa düşdüm. Kitabxana yox, bu puldur. Aa, yox, yuxarı çıxış var hər iki tərəfdən. Çıx görüm. Stones-da başqa nəsə qal... var. Burada nəsə var. Oxu. Demək bunlar divarinin şemaları, Kitabın kayıp sayfalarını pur. 4 tane sayfa edeceğim.
These texts alone are not enough to end the Elven War. But restricting their access only serves those who wish to prolong it. Taking a page out of Odin's book. Aye. Quite the advantage for the Light Elves. Neyse, maraqlı söhbət getdi aşağıdan. Çox tutmadım. Yggdrasil mühəzərin nazarlıq parçası. Yggdrilan Yggdrasil nazarlığından bir parça. Qəşəng. Bu nədir? Unutulmuş külə başladı. Külə nədir? Nə götürdüm? Hə, xəzinə xaritəsi. Gözdə görüm. Hədəflər, xəzinə xaritaları. Bura haradır? Aa, bu indi gedəcəyimiz yer. Növbəti, yaxşı ki birinci bura girdik. Yoxsa təzdən bir də ora qayıtmaq. Burada nəsə maraqlı bir şey var. Sandığı birinci açaq. Xəritədən xəzinənin yerini bul. Bularıq, problem deyil. Burada başqa nəsə var? Yox. Bunun üçün gəlmişdi. Bura bizə bu lazım deyəsən. Balaca kitab. Konsulun günlüyü. Kitab mühürlü ama üstündə bir şey yazılır. Konsert. Bu yuvgur sürgün edilen öyle birini anlatmıştı. Metinlerin ilgisini, deyir sen marağını çeker. Kutsal mekandan ayrıl. İrfanın öncüleri. Oxu damıq, oxu. Oxu dana, oxu külliyatı. Hara getdi o? Neyse, neyse. İçine pox. Ne var, ne yanır burada heç sən? Getdik buradan ayrılmalıyıq. İndi bizi düşen kimi bizə qırğın başlayacak. Baba baxarsın. İndi bunu aparıb oradaki elflərə qaytarmalıyıq. Vanaheim'deki. Çünkü onlar biz... Onlar veriblər bizə missiyanı. Çıxan kimi kimlə dalaşırıq? Bilgə, Svafa. Qalba kütüphanəcinin deyəcəkləri var deyir. Lata Framboq. Anlaşılan günlüyünü geri istəyir. Olmaz. Aha. Aa, yadımdan çıxdı. Qız dedi axı. İki dəfə. İki dəfə vurur. Qəşək. Bizə burada şey lazımdır əslində. Canım azdır. Ala. Digi. Baltanı ver, baltanı. Aha. Ayda, çatdıramadım neyse. Kratos yaxşısan? Deyiləm. Bilgə. Ada bağı bilgə. Bilgidən də nəm bilgə. Qoy canımızı atsa dolduraq onun şotuna. Sonra da qatıqlıq eləməyə çox. Aha. Ala. Qaldı mı içində? Qaldı mı içində? Bir dənə də buz. Davay döşə məzahir. Ayda çatdıramadım. O 3 dəfə. Buna bax, 3 dəfə vurmağa zada başladı. Oha. Belə şey bacarırıq biz. Bir dəfəndə vur. Digit. Digit. Digit bala, lazım idi sana alasa bir frözdən hələ. Ayda qoymayacaq vurun bax. Ala. Digit. Digit. Çörək deyir, havqa brot. Çörək bahalaşır. Bu irfanı saxlayaraq işıq elflərin qoruduğunu düşünüyor. Dostlarımız günlüyü oxumaq istəyir. Kitabı götürəcəyik. Öldürmürük. Ha, baş əydi bizə. Nə belə elədi ki, ok. Dostlarımız oxumaq istəyir prosta. İşıq elflərindən işimiz yoxdur, nə də qaralarla işimiz yoxdur. Vəsə, getdik.
Mən də dedim öldürəcəyini, başını qopardacağıq. Mən bura qan, tər buralarla bir əkləndim deyir. Onu öldürürsün sanmışdım. Fayenin atafatından sonra bura gəldiyimizdə önəmli bir elfi öldürdüm. Halko için korkun sonuçları oldu. Aynı hatayı tekrarlamak istemiyorum. Elflerin kutsal mekanı. Bu biz keçen abab o qabaqdakı göldə xəzinə var. Biz keçen abab bura gələndə burada bir dənə önəmli bir elf var idi, qara elf. Onu bastıq öldürdüyü generalı. Ona görə xalqın üçün onun xalqı üçün qara elflər üçün çox pox vəziyyət yarandı. Bizə onu tür demişdi, izah eləmişdi ki, o həmən vacib biri idi. Əslində balansı saxlayan biri idi. Biz onu öldürəndən sonra poxbağa qarışdıq. Deməli burdan mı çıxırıq? Burdan çıxmağa yoxdur, yox. Bura çıxırıq birinci, oradan da tullanırıq qabağa. Burada da xəzinə var və burada da bunlar var. Oha, nağardım. Aaa! Kratos! Freya, mən yıxıldım yatmağa biraz yorğunam. Cana fikir verməmiş. Demek hekayə o qədər başım qarışdı ki, cana fikir vermədim. Yəni, mənim səhvim idi. Onsuz da həmiş... Aha. Bu pox öldürmək lazımdır birinci. Bu pox çox axmaq şeydir də. Şarlar zad atır üstümə. Aha. Özdə ondan da iki nənədir. Biri o. Qəşək özünkünə vurdu. Belə. Belə. Bunu öldür belə. Qəşək. Freyanın sərsimlədici oxları çox faydalı işləyir. Burası o birisi ox olsa. O birisi daha çox sərsimlədir. Aha. Qalxanı vaxtında çək. Pis vaxt. Pis vaxtı çəkdim qalxanı. Bu da belə. Gözdə burdakı. Bax, xəzinə oradadır, görürsünüz, parıldayır. Amma xəritəni birinci götürməsəydik, birinci bura gəlsəydik, məsəl üçün, götürə bilməzdik bu xəzinəni. Deyəcəydik ki, təzdən get. Yəni, xəzinəni tapacaqdıq, sonra təzdən bura qayıdacaqdıq. Xəritəni tapıb. Azqar çeliyi verdənə nə olar? Yo, vermədi. İşıq elfi mimarisi, muazzam. Tablanmış metal. Bu nədə la? Yigdrasil nazarlığı. Aha, burada bunu götürdük. Bir nişan, şərəf nişanı. Freyrin armağanları tamamlandı. Gəlin buradan bir dənə qayd eləyək də, bir siftə. Ölüb eləyərik. Ha, zırhda nə var? Nə verilə bilir zırhda? Hə, nazarlıq. Namsı Svartalheimdir, Alfheim. Hı-hı. Bu nə verir bizə? Yox, ondansa gəlin Alfheimi taxaq. Full set Alfheim olsun. Parlaq göz emblemi, akan yıldız mühürü. Kratosun tüm tərpənən inən ölüm. O havadan idi o heç. Havadan zərbələr. Havadan zərbələr. Nəysə, getdik ölüməyə. Kimdir bu? Aha! Bu! Başlayan kimi! Yox! Siz kimsiz? Siz kimsiz? Aaa! Bir dənə zərbəsini qaçırdım deyə öldüm. Bir dənə. Bunlar çox güclüdür. Bunları çox diqqətli şəkildə döymək lazımdır. Məsəl üçün. Məsəl üçün belə. Belə. Sərsəmlət. Freya bacı, sərsəmlət. Oha! Bir dənə bunlara vur. Aha! Freya bacı, Freya bacı! Freya bacı qoyma! Ay, sənin ağzına bəhməz! Sənin ağzına bəhməz! Vaxtında qaça bilmədin deyə zərbədən.
Aha. Bu belə. Bunlar nə boyda? Dala divdi. Qaç! Qaç! Va qaçmağa yer yoxdur. Qaçmağa yer yoxdur. Va görürsüz? Taxır şişə prosta. Prosta şişə taxır. Buna nə eləmək olar görəsən? Öfkə də yoxdur. Bunda öfkə də yoxdur. Gözlə görməyə öldürəcəm bunları. O bacı qardaşdır ikisi də özə. Bəlkə belə. Ayda çıxmağa yer yoxdur. Çıxmağa yer yoxdur. Baba, çox çətindir bunların zərbələrindən qaçmaq. Qoyma Freya. Birini öldürsək bəlkə də, yəni. Bax. Qardaşım, qalxsana deyir. Qalxdım amıq, qalxdım. Mən bunları öldürmək istəyirəm vaxtında, çünki qaçacağam sonra buradan, getməyəcəm də, yəni bir də bu sahəyə qayıtmayacağam yəqin ki. Qayıtmağa yer var mı ümumiyyətlə? Belə bir sual var. Bu nədir? Portal. Portalı bildim. Bura qayıtmalıyıq. Bura nədir? Giriş, yer altı. İyiliklər, çöl kapısı. Çöl kapısını aç. Bu hardadır, bax. Skirnir'in kambur nə isə. Hansı qapı? Çöl qapısı hardaydı ki? Çöl qapısı hardadı ki? Mərkəzdə orada. Ha, bir dənə də bax. Bax. O daşı qoyanın ora ata vatasına nəhlət. Va ona vurdu. Niyə? Baba mən ağarım. Kratosun götü çatmır oradan qaçmağa. Mən onunla ağarım. Daşım da yoxdur. Bəlkə daş olsaydı kömək eləyərdi. Bir dəfə də yoxlayaq. Döşə, döşə Freya, döşə. Buna bax. Dedim bəlkə ətrafına geçsəm bəlkə şey olmayacaq. Ama. Aha. Çöpünlə vurdu mənə. Türkün məsəli. Nə varım mən burada? Bu can olsa belə kömək eləməzdi mənə burada. Qaça bilmirəm zərbələrindən. Məsələ odur. Qırmızı de, zərbələr hamısı qırmızıdır. Yenə sarı olsaydı deyərdim hə. Aha. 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 Deyəsən, gözdə görüm. Aha, yox. Ah! Ala niyə? Niyə? Niyə gedib onun zərbəsinin qabağına durdum? Yox, mən burdan çəkilən deyiləm.
Je bir dəfə öldürməyə yaxın oldum deyə. Aha. Belə olanda yavaşlayırlar yenə. Çox çıvə. Ayda. Aha, amıq. Amıq. Bu belə olub istə elə. Of. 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 Saniyə söhbət oldu deymişsə arada. Ver görüm mənə. Diyar tozunu. Çox vacib materialdır bundan. Of. Azından hərəsinə görə 2 dənə verdi. Yəni 2 dənə olduğuna görə 2 dənə verdi. Dəyərmiş, dəyərmiş döyüşməyə, dəyərmiş. Getdik, gedə görək nə qapısıdır ora. Gedək qapını açaq. Buna bax. Ya, yox, gözlə, gözlə qayıt səf yerə getdim, gəl. Buradır. Deməli yığdığımız açarın 2 dənə parçası var. Buranı açır. Nə var burada? Burada da bir dənə bir şey gəlir və heç də mutlu deyil. Kimdən dalaşırıq çıx görüm. Oha. Bu nə dala? Draka nədir? Sən nəsən amıq? Allah, yox, hazır deyildim mən buna. Can da yoxdur. Aha, mən bunun döyüş patternlərini də bilmirəm axı. Aha. Candan zatdan bir dənə, nə olar mənə? Aha. Soxdu mu buynuzunu götümə? Soxdu mu buynuzunu? Neyse, bu çox qəşəng söhbətdir. Çox xoşuma gəldi, amma onu öldürməyim üçün gedə birinci daş götürək alaq. Şeydən. Sindridən. Çünki mümkün deyil. Bura necə qoyaq işarə? Gözlə, o tərəfdə ora. Gedə bir dənə daş götürək, sonra bura gələk. Mümkün deyil onu öldürmək daşsız. Öldürə bilərəm, burası... Nə bilim? Risk eləməyək. Sona yaxın ölərəm sonra. Xərtən aç da namı, xərtən aç. Bilsən Freyr Vanaheim'də qulon yavrusu bəsləyirdi deyir. Bunlar bəlkə də o zaman getirdiyi qulonların torunlarıdır. Çölə nasıl gedikləri açıqlayır qara elflərin bir hediye daha. Gedə bir dənə sindirdən daş alaq, sonra qaydarıq. Aa, daş oymuş, keçid oymuş. Hrimthur sənə nə fısıldadı, sənə soruşmaq istədiyim şeydir. Kim? Hrimthur, taş duvardı Tamurun oğlu. Kılıq değiştirib Asgard'ın... Aha, Hebet. Hmm, gözdə nəsə maraqlı söhbət gedir orada. Divarlardan bura da teleport ola bilər ya. Mən xəstəyəm ki, ha evet. Odin'in bana sormadan üzərimdən iddialaşma gibi bir huyu vardı. Keşke kocalığa dairən kötü huyu buydu deyə bilsəydim. Nə iddiası? Mən anlatmıştım ya kardeşim. Bir de ondan dinleyim. Danışılacak bir şey yok. Odin kazanacağından əmin olduğu sizin iddiası olduğu bile söyləməmişdi. Yani gözde. Biz niye süratle teleport eləmirik ki? Midgard ora getməliyik. Alfheim'i seç. Bura, buradan, bir de bura. Bura gidək. Hı-hı. Bu nədir? Üzümdür bu. Ay, üzüm deyilmiş. Alay, bitkimiş. Nəsə, gəl. Getdik. Gəldim amıq mən, hardasan?
Ha, kılızba gördünüz. Kızın kılıncı için genişleştirme. Ya bunu ya bunu. Bifrost etkisi artırır. Sersemletme etkisi artırır. Bakanda ikisi de eyni şey değil. Bu yaxşıdır. Bunu güzləndirək. Umarım sevmişsən də. Nəsə dəyişdi xarici görünüş olaraq. Yox, eyni qılıncdır. Qalxanlardan güzləndirməyə ehtiyac yoxdur. Kaosun qılınclarının çatmır. Buna da çatmır. Günahkar simyacının sapı. Kaosun qılınclarında bu nədir? Taşdan kemik. Taşdan kemik nədir la? Konkret nəsə istəyirsən deyir. Azqar çeliyim yoxdur burad. Burada bir dənə istəyir görsən. Nəsə zəhər söhbəti var ortada. Yqdrasil nazarlığı. Yqdrasil mövcəhəri. Mövcəhəri. Qəşək. Bir dənə də şey taxa bilirik. Nədə onun zibilin adı? Başa düşdüzdə siz. Deyən efsunlar. Röliklər. Angdubasil kabzası. Dvvp kabzası. Zehri patlaması artar, təhlükə bıraxır. Kalıcı savur və sonik etkisi. Qırıl buradan. Aksesuar kaynaqlar. Bu lazımdır mənə. Onu bildik. Satmağa nəyimiz var ki, əsərlər? Konsülün günlüyü. Niyə satım ki? Satmamalıyam onu. Hədəflərə bax. Şey hanı? Elflərin kutsal məkanı. Bunu aparmalıyıq şeylərə, həmin tacirlərə. Deyir, başqa nəyinsə var. Deyən, başqa iş nəyim yoxdur da. Nazarlığı aç, burada boş yer var. Akan yıldız. Niflheim erdemi. Bizə nə lazımdır? Şans, dolum. Qüvvət, şans. Bunları qoşmuşuq. Savunma dolum. Qüvvət savunma. Vanaheim gücü. Savunma şans. Şans. O bunu eləyək. Dursun da eləyək. Deməli bunu bildik. Gə yetdik. Getdi o xiyarla döyüşməyə təzdən. Sırf o xiyarla döyüşmək üçün. Qayıtdım bura gəldim. Burada alış-veriş elədim. İndi gedirəm təzdən döyüşməyə. Alfim. Xəritəyə git. Çöl kapısı. Buradaydım hala. Ha yox, bura getməliyəm. Buradan teleport eləməliyəm. Gəl. Maraqlı əcdahaydı. Görəsən onu niyə ora bağlayıblar bu bir? İkincisi niyə bağlayıb açararını qırıblar? Üçüncüsü də niyə... Görəsən bizə nə verəcək onu öldürmək? Məndə belə maraqlı bir sual. O boyda yaratıqdan nə çıxa bilər ki? Yəqin nə səfsanəvi paltar zat. Peşmansa misir. Böyük əksəriyyətlə, hə, tam olaraq mövzu nə idi? Bədənindən ayrı olduğun üçün. Özgürlük uğrunda həyatından olduğum üçün mi? Bu soruyu hər gün kəndimə sorarım, dedim. Bəs bugün? Bugün dünyada olduğum üçün məmnunam. Sizinlə doyasıya zaman geçirmə fırsatı buldum işte. Can, tamam, başa düşdük. Buna bax. Durub ora nə? Bir az sual verim. Elflər niyə elə belə yekə varlığı ora bağlasınlar yəni? Getdik. Dava, dava, dava. Gör, burada qayd eləyim hər ehtimala qarşı. Hop. Davay. Qəşək. Gə dalaşaq amıq. Dalaşaq. Al sənə başdan şeylə, zirəklə. Aha, bu yaxşı olmadı, bax. Bu yaxşı olmadı. Bir dənə də. Bu nədir? Çaklı bökür nə dala? Ay, yox! Ay, da! Qaçına bilmədim, son zərbədən. Al, amıq. Gəl belə, bir də belə vurum sənə. Şak, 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 şak.
Aha, zərbənkisi keçmədi. İtalatını gördüm. Aha. Bir dənə də belə eləyək, biraz döşəyək buna. Nava içinə girirəm bunu. Aha. Oha, mən ara çırpdı ala bu. Oha! Olmaz elə. Bir dənə də vurasan. Al. Aa! Amıq! Sən amıq sənə. Ona bax, Runik baba saldırır ha deyimsən. Davay, döşə döşə Freya. Bəzən bilmək olmur, zərbəni nə vaxt vurur. Alfheim darbesi. Aha. Aha. Aha, yo Freya, dirilt məni. Tələsən təndirə düşər söhbətidir burada. Tələsdim deyə dedim tez öldürüm. Qılıncların şeyinə görə, gücünə görə. O da tələsdim deyə. O da tələsən təndirə düşər həmişə kimi. Vso, öldü. Bəs niyə R3 vurub bunu? Bir Draka ortada nə it azdırıb burada, nəyisə özünüz başa düşürsünüz. Mən də maraq etdim, Draka haps etmək də nə? Etkilənməyim mi, dəhşətə mi düşəyim bilmirəm. Öyle de böyle de bitti deyir. Bu ne şariklerdir? Bu nedir? Çağıl böğür. Bu Drakaya Alfheim çöllerinde bir kapının arasında rastladık. Dem. Ne verdi bunu? Skrinin eşsiz kaynaklar. Freyr'in mehrum ulağının büyük kısası. Alfheim çölündeki büyük parça. Nese verdi? Eşsiz nese etkinleştirme nese neyse. Eşsiz kaynaklar. Miktar bu nedir? O heç. Bunu götürdük biz. Skirnir'in Gambantente neyi? Freyne mərhum ulağının büyülü kırık asası. Ardındakı felaketten habersiz Halfheim çölünde büyük bir kapıya sığınmış. Haa, heç nə başa düşmədim. Bu nədir? Alfheim talihi, nazarlıq efsunu. Bu nədir? Əjdaha dişi. Bu nədir? Əjdaha pençesi, eşsiz kaynaklar. Ölən bir əjdaha Draka verdirir, əjdaha pulu zırhı üretmek için kullanabilir. Qəşək. Deyən burada nə var? Vso, heç nə yoxdur. Aha. Vso, elə bu. Elə bu. Qutardı. Davamı yoxdur buranın. Buranı bitirdi onda hər şey. Belə görünür ki, iliklərin hamısını bu heç... 9 diyarın çiçəkləri, Draugr deliklərini kapatmaq 3 dənə. Quzğunların hələ 3 dənəsini də öldürsə, bir dənə də sandıq açırıq. İtanı itlər. Hə, gəlin görüm. Gəlin getdik. Min görüm. Bir dənə də 2 saatlik bölüm. 1 saat, yox, 2 saat olmaz. 1 saat yarım falan olar. Deyir, elə bilirdim ki, aclıq söhbəti gəlməyəcək mənə, amma çürüm pişirdiyi şeyləri iyiləyəndə elə bir aclıq gəlir ki mənə, deyir. Ballı yulaf lapası, nə? Yasan qardaşım, Fimbulwinter öncəsindən canının çəkdiyi bir şey vardı. Zeytin. Zeytin nədir ki? Zeytin şeydə, Yunanlarda var idi axı o tərəflərdə, burada yoxdur. Şimalda zeytun nə gəzir bu vaxt? Zeytun üzdü. Pahcan ey, canı zeytun çəkim. Gəlin biz siz necə eləyək? Birinci Vanaheim'e gedək. Elflərə kitabını verək. Nilfheim. Nilfheim hansıydı? Hə, o quzğunlar olan Vanaheim. Vanaheim'de də şey hanı burada... Bu yox, bu yox. Freyr'in kampı, bax bura. Freyr'in kampı lazımdır mənə. Gedim o kitabımı onları satım, görüm o elflər bizə nə deyirlər, sonra da çıxaq gedək şeyə Midgard'a, əsas missiya, əsas sujet xəttinin arxasıca.
Hani kapı? Arada açıldı kapı. Hepsi gördüm. Getduk. Ne? Burayla deyir gelmeyiz. Lazım değil burada. Onu bildim. Mənə bir siz ara lazımdı. Mənə bura lazımdı. Bura. Bəs mən bura necə şey işarə qoyum? Hafizə gördüm. Getduk. Gördünüz Freya nə tər tullandı? Freya, you once survived a giant's corpse to stop a certain fight we won't talk about. Could you call on that power again? Maybe. Do you have a massive giant's corpse for me to revive? No. Söhbəti tutduz deyir ki, bir dəfə yanına da bizlə dalaşanda bura getmək olmur, içinə bəhməz. Nəhəng div cəsədini diriltmişdin, yadında deyir. Deyir, lazım olsa yenə də bir şey eləyə bilərsən, deyir. Ola bilər. Nəhəng div cəsədi var, deyir, diriltməyə. Deyir, bura. Freya, sən bizə hekayə danışırdın nəsə. Yes. All right. A mysterious mason had to build the entire wall. Mən ara gedirəm. Niyə bu tərəfə gedirəm? Freyrin kampın girişi orada deyildi axı. And if he was late, he'd be owed nothing. But if he succeeded, he was promised an audience with the queen. Or so I learned one day when Odin burst into our bedchambers. Deyən, gözlə görüm. Deyən, zırh, nazarlıq. Burada nə verildi bizə? Alheim onuru. Bunu qoşaq. Ay, Vanheim yox. So, 4 dənə olanda bilmirəm nə deməkdir. No, qoşuram hamısını Alheim hələk. Telling me to get dressed and go see what the mason wants. So, off I went, not knowing what had truly been promised or expected. Bu tərəfimə getməliyəm. And this mason, this giant in disguise. His name was Hrimthur. He just smiled to see me. And as you said, he whispered in my ear. He said the Aesir had killed his father and he needed to know that one day they'd burn. Bu içinə bəhməz. Bu cındırın evinə girəməyəcəm də mən. I pointed out I was Aesir now too technically. He gave me a look as if he somehow knew better and continued. Aha. He said he'd built in a structural flaw behind the Asgard realm tower. I knew it. How do we make use of it? Oh, söhbət bilirsiniz nədir? O vaxtı bir dənə daş bənna deyək də buna. Asgardın çölündəki divarları görmüşdünüz o. Tamurun oğlu eləyib onu. O elə bil ki o divarları eləyən vaxtı o cindən nəsə challenge alıbdı. Bunu çatdırsam eləyəcəm, bunu eləyəcəm, eləməyəcəm, nə falan feşməkən. Çatdırsa Freya ilə görüşməli idi. Vəbşəm çatdırdı elədi onu. Freya ilə görüşdü. Freya'nın da xəbəri yoxdur bunun nə üçün göndərilir. Freya'nın yanına göndərilir, paltarını geyindirib Freya'nı göndərilir onun yanına. Deyir, gəldi qulağını fıçıldadı. Mimir bilmirdi nə fıçıldadı onun qulağını. Gəldi fıçıldadı ki, bir gün Aesir'ə mənim atamı öldürdülər deyə səhvləməmsə, nəsə bir şey, yaxınlarımı öldürdülər deyə. Bir gün hamısını yakacam, məhv eləyəcəm. Sonra deyir ki, qəsdlə divarları bilə-bilə qüsurlu eləyib. İndi də Mimir onu deyir. Heç bir şey. Surtur nə yapacağını bildiyini söylədi. Və Surtur da Asgard surlarına dadanmışsa Ragnarok gəlmiş deməkdir. İçinə pox deyir. Nəysə, mən də başqa yol buluruz sandıydım. Deməli, o qüsurunu Asgardı məhv eləməli olan Surtur bilir. İçinə bəhməzi. Mən bütün azdım yolumu. Dün yolu azdım ya. Mən haradan ara getməliyəm? İçinə bəhməzi. Bu nədir? Tekni rıhtımı. Nə bilim ala. Buradan. Oradan getməyə də yol yoxdur. Onda belə çıxır ki, teknə ilə getməliyəm ora. Head of a great battle in your homeland. Qardaşım, Alef kapılar denen bir yerdə olmuş böyük bir döyüş haqqında sıcaq kapılar. Sən də ordaydın? Yox. Pişman mısın yoxsa? Yıllarca orada ölməməmin pişmanlığını duydum ama keçdi.
Mən ölümən hara gedirəm? Tam tərsi gedirəm ey. Zəhləm getdi buralardan. Çox özdə. Buna bax, nə qarma qarşıq eliblər. Freyrin kampına pox. Buradı mı deyir? Tekne rıxdımı onu bildik. Ora keçid yoxdur. Bir də bura var. Bura aparır hara bizi. Xəritə də biraz qarışıq deyir. Tapmaq olmur. Ha, bura hara bizi aparır. Deyəsən burada ha. Ha, burada deyil. Yoxsa buradır. Dinə baxaq görüm buradır mı? Mən o EF-lərə verməliyəm ya tapşırığı, yoxsa sata da bilərdim əslində sindirəyə. Satmadım amma. Dedim bəlkə birdən tapşırıq gedər. EF-lər sonra deyər ki, amıq sən onu satmaq üçün tapmışdın. Küsüb eləyərlər sonra, ha. Tell me of an adversary from your homeland. It will serve us well if I understand. Nələrlə savaşdığını deyir bilsəm daha çox faydam olar. Gorgon kraliçəsi Meduza vardı. Baxışı ilə adamı daşa çevirirdi. Onu öldürmüşəm məsəl üçün. Aynı tutarsan baxışları kendisine səkər. Ayna tutarsan. Kafasını da kəsə bilirsən amma o daha zor. Sən nəyi seçdin? Kafasını keçdim. Zor olanı. Soruşduğumu unut deyir. Freya soruşdu ki, deyir, bə faydam olsun deyə, azından deyə görün nələrdən dalaşmışsan, biri də Meduza. Yadınızdadırsa, vəlki bölmürdə, başını kəsib özümüzdən aparırdıq. Düşmənləri sonra çevirirdik daşa. Burada eləmi? Getdik. Buradan sonra hara? Hə, bura. Aha. Aha, aha. Burada qapı yox idi ki, məyər. Burada nəsə qapı olmalıydı, elə bil, biz də elə bil teleport eləmək üçün. Niyə yoxdur? Konsolun güllüyünü tapdıq. Sağ ol, Kratos. Bizim istədiyimiz də oydu. Konsol hatalarımızdan dərs almamız sizin hər şeyi riskə atdı. O dəstələr artıq xatırlanacaq. Sağ ol, Kratos. Elflər də, biz də bunu unutmayacaq. Aralarındakı kan davasını da kolay-kolay unutmayacaqlar. Hepimiz üçün barışa gidən bir yol var. Kimsə kolay olacaq demədi. Pso. Pso, elə heç vermədim sizə. Elə pso qutardı. Sata da bilərdim yəni. Nə mənasız idi bu? Nə bax. Bu kilit kitaba zarar vermədən açıla bilirmi? Freyrin kapındakı elfləri oxumaq istəyir. Brokun parlatmadığı kilit daha yapılmadı. Bu zibili açıb selamınızla bərabər elflərə ilərtirim. Tapdım və evlər mənə heç nə verməyəcək buna görə. Ha? Pso, evlər mənə heç nə vermir. Elflər, siz mənə heç nə verməyəsiniz? Xeyr olay, mən əziyyət çəkib özümü cırmışam, siz burada mənə heç nə verməyəsiniz deyə sonda. Neyse, neyse, nəhlət şeytana, bütün qıcıq oldum ə. Bu boyda elflərə şey tap. Gəl, çox sağ ol. Çox sağ olu, civə qoymaq olmur, əzizim. Bu arada burada qapılar yoxdur. Yoxdur, amma qapılar əvvəl var idi. Əvvəl var idi.
Ya biz itirmişik gözde görmeyi. Şeyin yanında kaplar olmalıydı. Bunların dükkanının yanında. Heh. Ne olup deyir. Gözde görüm. Özel eşyalar. Daşdan bir görüm bir dənə gəlmişkən. Aksesuar, üretmək söhbəti lazımdır mı? Sakin ölməyin deyir ha. Yaxşı. Bir dənə elflərin yanına yenə gedim. Görüm nəsə demirlər bizə. Oxumadınız kitabı. Nəsə, nə vaxtsa qayıdacam bunların yanına görə mənə nəsə verirlərmi? Bonus zad. Bak burada daş olmalıydı. Niyə açılmır? Niyə yoxdur? Qəribədir. Təzdən o boyda yol, təzdən geri qayıtmalıyıq.